Salam aleykum azizler, Mehmet Ali TV kanalına hoş geldiniz. Kanalımıza abone olup videolarımızı unutmayın. Azizler bilirler sabunçumuzdan deyip gördüğünüz için burada böyle güller var. Üstüm dağının yanında. İnşallah sizler için çekiliş eləyerek beğenersiniz. Geçen çekilişimize. Deyip manat yarıma 2 manata. Bu deyip Dubur Azmir'de bu. Sonra akasya var orada. Bu deyip bir yolaç. Gülü de üstünde. Lankeran akasyası. 10 manat bir. O da 3 mattan, 2 mattan başlayır, 10 mattan kurtarır. Sonra kalça gülleri de 1 manattan başlayır, 4-5 manat gibi büyükleri. La manatlı kullardı, bunlar ise 4 manatlı. Bunlar 4 manatlı, bunlar manatlı. Fikus Berjanlilerin büyüğü. 20 manat. Maşallah. 25 manat. Sonra indi eski akasya. Bak güle bak. O da açı bey. Gördüm abi. O da lap balacası 2 manattan, 3 manattan başlayıp bölge 25 manat. Burada da var güller. Ha, burada da var, orada da var. Çok güller. Bunlar neyse 2 manata var, 1 manata var. Sonra bunlar da teze soktu. Halça gülünün başka növleri. 5 manatlı bir. Ha. Sonra top yolkalardı 8 manata. Sonra limon var. Bu limon ağacının üstünde 20 tane limon var. Bravo. 20 tane limonu var. Astara limonu. Top yolkalardı. Sarmaşıklı glisina. Bak. Onun balacası var 2-3 manata. Büyüğüdeki 20 manatadır. Piste de değiller bunlar, glisine değiller. Ha. Balacalar bunlar. O balacaları bunlar. O böyle balaca. Bunlar 3 manat. Bunlar ne demiş? Bunlar bednazar gülü değiller. Bunlar 10 manata, 12 manata. O böyle. Başka ne var üstünde? Çok şeyler var. Buraları bak geniş çekin. Geniş çekin. Burada 1001 çeşit var. Bu kadar çeşit hiçbir yerde yoktu. Hiçbir ağaç satılan yerde yoktu. Ben de bunu klientlerime göre, yani klientlerimin yani hayşini nazara tutup getiririm. Yayda çok çetindi saklamayı. Ben bu asfalt üstte bunları saklıyorum. Bu gülü. Bu gülü aparırlar. Tarım bilmirler. Çok soluyorlar. Güneşe koyuyorlar. Suyun ya vakti vaktinde vermirler, suyun çok verirler, çürüdürler. Esasen 99% şikayet gelir, suyu çok verirler, çürüdürler gülleri. Dibini yumuşaldı. Su çok vermeye olmaz. Bu da dekorttu. Mesela şimdi bu dekorttu. Bu su istemir. Buyursan otağa, zala, evin böğrüne, ne bileyim nevesinin altına. Ona haftada bir istakan, bir iki istakan su verirsen o da ki yayda. Kışta babşi su lazım diyor. Böyle şeylerdi. Bak geri adı şeylerdi. Baba güllerdi. Görsen bana bak bak bak. Geri adı güllerdi. Fikuslarının da karası var, növleri var. 3-4 tane növ var. İşte eski rozalar bak kat kat açanlar değiller. Sarısı var. Bak kırmızısı var. Rozusu var. Var fikuslar çok değil. İşte eski rozalar çok. Güllerin çoktu burada. Çoktu. Yani dün, bazı yerler baktıkça burada güller çoktu. Dünen çok idi. Dünen daha yerleştirebilmirdik burada. Ben bu asfalt üstte saklıyorum. Alıp aparırlar 5 tane 3 tane güle değiliğinden kulluk edebilmirler. Üstünde bu gül saklayanlar var. Şimdi onlara ne demeyiz? Yani bir tane zahmet olmasın. Sena, o, siz de diyeceğiz. Şikayetler gül yanır. Ne bileyim düzgün demeyiz. Ne? Yok. O onların özünden asılıdır. Yani çok adamlar şikayet edilir. Limon ağacını saklayabilmirik. Limon ağacı böyle bir şeydi ki o suyu çok istiyor. Bunlar da aparırlar. Gece gündüz su verirler ona. Gece gündüz su verende yarpaklar saralıp düşecek. Yani ki haftada bir iki defa su versinler. Böyle az az versinler. Tez versinler. Bak bunları çekin. Palmanın başka növüdür. Deşen bir şeylerdi. Gelsin aparsın. Kıymetler de ki normalidir. Bunlar sarmaşı güllerdi. Egunlar yerdi. Bak. Bak Bodrum'un kuşaları hamısı bundan diyor. Bak rengi, geri adı bir rengi. Gelip aparsınlar. Bu da Palma'nın başkanı bir de. Keşen bir şeydi.
Hansı xanım? Onlar 1 manat alır. Ha Müslüm dayı, elə güllər var ki, yani o sözü çox qəbul eləmir. Də həftədə bir dəfə, həftədə iki dəfə. Ola 30 manat. O adam götürür məsələn hər gün, hər gün su verir. O sarmaşıqdır, bequmbar yadır adam. Bu da bequmbar, o da hələ. Ha, rəngi var da, o başqa rəngdir, bu başqa rəngdir. Məndə bu ışıq qalmaz, öldü. Qışda çöl, qışda çöldə yarpaqlar düşür, yenə də özü təzədən gəlir. Gəlmədi də, öldü, qurudu. Siz yarpaq hələ düşən kimi deyirsiniz ki, ağac ölür. Yox, o bir il açmadı, qut qurub. Qardaşım, bunlar ev üçün. Bir il otaq üçün də. Bir bir manat da. Bu nə ağacdır? Görürsən, bax, klient gəldi, dedi, bir il qaldı. Nə təhər olur ki, bir il qalır, ikinci il qalmır. Neçə ildir denən bu ağac məndə? Nə təhər olur? Bax, bizdə çöldədir bu. Baxmaq qaydası var, üstündə. Çöldədir, baxma qaydası var, ha. Qışda su vermək lazım deyil, bunlar bilmirlər, qışda su verirlər ağaca. Hər gün baxmaq lazım. Bənadır. Baxmasan o qalmaz. Onlar 2 manatadır. Onun suyun arası yoxdur xanım. Həftədə az az. Az su verirsən. Su versən çürüyəcək o. O da 1 manatadır. Yəni ki, Məhəmməd Əli bəy, biz 1 manata bu gülləri veririk. Heç bir yerdə 1 manata gül yoxdur. Biz klientləri nəzərə alıb bunu veririk. Nə lazımdır xanım, yığın, paketləşdirərik. O da qəşəng güldü, bu da super güldü. Super güldü, bak güllər açıb, baba, qəşəng güldü. O təbiətdir də, aparaq əkirsən yerə. Onun ağı da var. Yəni geri adı ağ. 1 manat. 1 manat. 1 manata nə verirlər? Heç nə. 1 manat maşıdan verirlər. Geri bir dənə stakan su içirsən deyə 5 manat. Üstündə torpaq da var ya səndə. Ha, torpaq da var. Astara torpağıdır. Tərkibində hər şey var. 87% da vitamin var onun. Onu aparıblar ekspertə, yoxlayıblar. 87% vitamin var onun üstündə. Ver xanıma çıxsın. Vitamin var ha torpaqda. 87% güclü. Kilo nə satırsınız? Kisə ilə də satarsınız. Meşuguna satıram 2 manata, 2 manatlı köbəyə. Belə 3-4 kilosu 1 manatdır bizdə. Onu çatdıra bilmirəm burada mən. Kisə ilə 2-3 manat. Müslüm da izləyicilərin nə demək istəyir? Yenə mikrofon götürüyüm, sıra özüm başlayayım. Biraz da uzun danışım. İzləyicilərə. İzləyicilərə demək istəyirəm ki, gəlsin, alsınlar, aparsınlar. İstədiyini biraz da cəmat hamısı addıqatdadır. Bu mal gətirirdim, mən malı çatdıra bilmirdim burada. İndi hamısı addıqatdadırlar. İndi sentyabrda düzələcək. Allahın köməkliyinə. Biraz məktəb qabağı düzələcək. Mən bu işi burada yaratmışam klientlərimizə görə. Klientlərimizə görə. Yəni bunlar bilməsinlər, mən bunun acısıyam, gəlirəm burada, mən gülü bir mata satıram. Yox. Klientlərin xahişini nəzərə alıb, mən bunu yaratmışam burada. Ev qapımda elə oturub, biz alverimi eləyirəm. Evin içində. Burası yəni klientlərimizə görə eləmişik, bu işi mən qurmuşam burada. Üstündə al, nömrə bu deyə. 070 227 44 10. Klientlər yaman incidirlər adam İmamət Əli bəy. O güllü mesajın bax, görsən. O bir də gülə gəlib deyir ki, 2 mat verin buna. O 2 mat deyəndə elə bilsən ki, mənim başımdan alır ki. 2 mat güldür. Ha. Yəni o 2 mat. Çox, çox, çox incidirlər. Bu bazar da bir şeydir. Çox. Hər cür adamlar gəlir bura. Çox belə, o gülü alan, istəyən də soruşur, istəməyən də soruşur. Bunu var ha. Bunu məcburən alırlar, bu gülü. Görürlər, qiymət normaldır ona görə. Mən onun gül, onun qiymətini qoydum. Bir masa da həmin. Onun ömrü nə qədərdir buna? Ömrü nə qədər istəyirsən, səndən asılıdır. İstəyən bir gündən sonra yansın, istəyirsən 10 il qalsın. Səndən asılıdır. Su versən çürüyəcək. Su verməyin? Yox. Ancaq quru qalmalıdır. Quru qalmalıdır. Həftədə 10 gündə az-az, bir stəkan.
Bunlar ne çeldi? Olabilir Mahdi. Bu da gül açır, yok senin belen gül değil. Bak kırda çiçek açır hemen. Tekamül ya. 10 manatadır, 30 manatadır. Alın gülü ne çeldi sen? Alın gülü 3 manata. Onu mecburen alırlar babalar. Görürler ki kıymetli armağan edin alırlar. Başka neyse sözüm var izleyicilerden? Hiç de sözüm yoktu. Gelsinler. Müslüm dayıdan istifade eləsinlər, gəlsinlər, alsınlar, aparsınlar. Götürün Müslüm dayı. Götürün. Allah sən canavara dəyməsən babalar. Hoş deyib, bazar nasıl? Çox sağ ol Müslüm dayı, çox sağ ol. Əzizlərcə, gördünüz ki, burası sabunçu bazarıdır. Gəlmişdik Müslüm dayının mallarını çəkdik. Baxarsınız inşallah. Allah'ın köməyinə gələrsiniz, Müslüm dayının yerini bir dənə ətraflı çəkim, görərsiniz, harada yerləşir. Çoxsu buranı tanımır, gördüyünüz kimi əzizlər, bax, bazarın hansı tərəfidir, bura bazarın içidir, gördüyünüz kimi, toyuqların bu buru tərəfi. Gəlirsiniz, gördüyünüz burada da nar taxtalar var, nar taxtaların yanı. Gəlirsiniz, inşallah, burayı keçirsiniz, Müslüm dayını da tanıyarsınız, Müslüm dayını gördüyünüz kadrlarda. Və Müslüm dayını tanıyarsınız, Allah'ın köməyinə gəlib buradan alarsınız hər şeyi. Və ətraflı çəkim sizlər üçün. Əzizlərcə kanalımıza da abunə olub, videolarımızı da bəyənməyi unutmayın. Çalışın videoları bəyənin, kanala abunə olun. Son zamanlarda bəyənmə çox azdır. Çalışın, maksimum bəyənin videoları. Əzizlərcə bu cəmaatın qabağına çıxsın, millət də baxsın. Sizdən nə gedir? Dəstəyiniz, köməyiniz, videoları bəyənib kanalımıza abunə olmaq. Çalışın, bəyənin, inşallah. Gördüyünüz gibi bu Müslüm dayının yeridir, böyle üstü örtülüb, alaca yer. Onun içinde ne güller deyirsən var burada izleyiciler. İnşallah, inşallah gül sevenler gəlib Allah'ın köməyindən buradan elde edəcəklər. Müslüm dayıda nömrəsini yerleştirip burada izleyiciler. İnşallah gəlib buradan elde edersiniz Allah'ın köməyindən. Çox adam soruşurdu ki, yani Müslüm dayının yeri haradadır, girirəm mən orada elə yer tapa bilmirəm. Yorumda da yazmışam bazarın içi, burada da videoda da. Və deyirəm ki, bazarın içindədir. Gördüyünüz kimi ətraflı çəkirəm sizlər üçün. Gördüyünüz, düz bazarın içindədir. Orta hissəsində. Toyuqların olan yeri var, düz toyuqların böyür tərəfindədir. Elə gəlsiniz, elə burada da görərsiniz. Nağ taxtanın böyürün yanındadır. Əzizlərcə, videonu yekunlaşdırıram. Kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Yenə deyirəm, təkrar-təkrar. Çalışın, maksimum videoları bəyənin. Bu hamının qabağına çıxsın. Gül sevenler ve gül elde eləsinler inşallah. Müslüm dayının dediği kimi, yani bu yayda yani bu kadar gül hiç satıcı da yoktur. İnşallah gelersiniz Müslüm dayından bunları elde eləyersiniz. Yani 2 manatdan tutmuş 3 manata, 3 manatdan 5 manata, 5 manatdan 10 manata. Yani farklı farklı güller var, farklı farklı kıymetler var. Çeşit çeşit güller var. 1 manata da gül var burada. Yani gördüğünüz gibi. Əzizlər, özünüzdən müğayət olun və videonu yekunlaşdırıram inşallah. Sağ olun, inşallah. Keçək başqa videolarımıza. Müslüm, salam. Salam. Bir de sən qardaş. Sağ ol. Allah qoysa, inşallah, sənin xeyir işiniz olacaq. İnşallah, Allah qoysa, inşallah. Müslüm, da oradan dəmə bax. Baxdım. Əlində çay nazarını. Astara çayı burada, mən. Yaxşı isə, nüş olsun.